Ölkənin cənub regionunda geniş yayılan və bölgə sakinlərinin iqtisadi durumuna müsbət təsir göstərən sitrus bağlarında məhsul yığımı oktyabr-noyabr aylarından başlasa da sahələrə qulluq il ərzində davam edir. Yaxşı məhsul əldə etmək istəyən fermerlər ağaclara keyfiyyətli qulluq göstərib xərc çəkməli olurlar. Bağlara qulluq elə yaz aylarından başlayır. 15 ildən artıqdır Feyxua bağı olan Lənkəran sakini Əli Heydər Həsənov deyir ki, sitrus bağlarında hər mövsümün özünə məxsus qulluq işləri var. Payızda yaxşı məhsul götürmək istəyən təsərrüfatçı yaz aylarından iş başına keçməlidir. Bu dövrdə yıxılan ağaclara dayaq vurulur, budama işi aparıldıqdan sonra ağacların dibi bellənir. Adətən sadalanan bu işləri bir neçə nəfər günəmuz qarşılığında edir. Mənim üçün 2-3 nəfər elə fəaləmişdir. Günə 8 mat, 7 mat, 8 mat verirəm. Bu ümumi xərc çıxanda 60-70 manat bundan bunlara verirəm. Bu mərhələ başa çatdıqdan sonra məhsuldarlıqda mühüm sayılan gübrələmə işi başlayır. Gübrəni vermişik, onu pelləyirik yaxşı-yaxşı. Gübrə ondan qarışsın, məhsulü yaxşı olur. Sonra gözləri quraqlıq olur, onda suvarırıq onu. Bunda biraz da yaxşı olur. Bu il təsərrüfatçılar gübrələri əldə edərkən tətbiq olunan yeni güzəşdən razı qaldıqlarını bildirirlər. 12 manat, 13 manata biz götürmüşük onu 7-8 manata. Lizinglə. Onun bağlı bu kübrəsi də var. Feyxuani saf saxlayır. Onu götürmüş 50 manat idi, götürmüş 14 manata. Mərhələlərlə qulluq işləri məhsul yığımına qədər davam edəcək. Sahələr 2 həftədə bir dəfə suvarılacaq və alaq otlarından təmizlənəcək. Təsərrüfat sahibi Əli Heydər Həsənov da ümid edir ki, il boyu qulluq göstərdiyi və əsas qazanc yeri olan bağdan payızda yaxşı məhsul götürüb sərfəli qiymətə satacaq. Məhəmməd Rzayev, Elşən Əhmədov, Lənkəran.